Almanya'da Sparkassen Chess Meeting beynəlxalq şahmat turniri devam edir. Dortmund şəhərində dairəvi sistem üzrə keçirilən yarışda 4-cü turun oyunları geridə qalıb. Turnirdə ölkəmizi təmsil edən Teymur Rəcəmov Amerika Birləşmiş Ştatlarından olan şahmatçı Lenir Dominguez-ə qarşılaşıb. Tərəflər 42-ci gedişdə sülh bağlayıblar. Xatırladaq ki, əvvəlki oyunlarda Polşalı Radoslav Vaytaşek və Macaristanlı Richard Rapportla heç-heçidən Grassmaster-imiz Almanyalı Liviu Dieter Nisipianonu mat qoyub. Beləliklə 4 turdan sonra aktivində 2 xal yarım olan Teymur Vaytaşek və Rapportla birgə ilk 3 pilləni bölüşür. Bugün yarışda istirahət günüdür. Rəcəbov sabah reallaşacaq 5-ci turda Rusiyalı həmkarı Yan Nepomniachtchi ilə üzə gələcək. Beynəlxalq turnirə iyulun 21-də yekun vurulacaq.